Bugünkü çıxışımı Qədir Xumla əlaqələndirmək istəyirəm və o günə həsr eləmək istəyirəm. İnşallah Allah həm sizdən qəbul eləsin, həm bizdən. Tarixdə müəyyən mühüm əlamətlər günlər var İslam tarixində. Onlardan biri Qurbandır. Qurban haqqında keçən söhbətlərimizdə tanışdıq. Çox mühüm günlərdən biridir. Biri fitirdir, Ramazan ayı ilə bağlıdır. Biri cümədir. Cümə özü hədislərə vaxtsız möhtəşəm bir gündür. Cümə bərəkətli bir gündür. Cumuəti Qur'an-ı Kərimdə də keçib. Bir də Qədir Xumdur. Amma İmam Rıza əleyhissalam deyir ki, əgər o 3 gün ulduzdursa, Qədir Xum aya bənzər. Ən mühümü Qədir Xumdur. Və o günün əlamətləri, o günlə bağlı müəyyən tövsiyələr olunub bizə, tapşırıqlar olunub sabahsı gündən bağlı. Hədisdə var, mən ət'aməl mümin, sabah kim bir möminə itaam eləyərsə, necə bir süfrə açarsa, yaxşı, bir ehsan adı ilə süfrə açarsa, deyir, kəmən ət'amə cəmi'ən nəbiyyin və siddiqin. Sanki deyir, neyini bu? Bütün peyğəmbərləri öz süfrəsinə dəvət edib. Bütün siddiqləri öz süfrəsində əyləşdirib. Sanki 124 min peyğəmbərə süfrə açmısan. Bu qədər əzəmətli. Gündür sabahsı gün. Sabahsı gün silə-i rəhm eləmək, dostların bir digərinin baş çəkməsi, iman əhlinin, qohum, əqrabanın çox tövsiyə olunub sabah üçün. Sabahın əməllərindən biri oruç tutmaqdır. Kim sabah oruç tutsa, elə bir bütün ömrünü oruç tutub. O qədər o savabı var, əcri var, mükafatı var. İnşallah indi deyəcəm sizə niyə bu qədər əzəmətlidir. O bir iki dənə bu sözləri deyim. Sabahsı günün bir namazı var. Zöhrə yaxın, indi zöhrdən bir 15 dəqiqə qabaq, 10 dəqiqə qabaq. 2 rükətdir namaz. Birinci rükətdə Fatihədən sonra İnna ənzəlnahu fi leylətil qədr, Qədr surəsini oxumaq. İkinci isə buyururlar, ikinci surədə Qul huvallahı oxumaq. Elə ki namaz bitdi, bitəndən sonra səcdəyə getmək. Səcdədə 100 dəfə Elhamdülillah demək və 100 dəfə də şükrən lillah demək ki, şükür olsun Allahım sənə, bizi Əmirül Müminin Əli əleyhissalamın vilayətində qərar vermirsən. Buna görə Allaha bir şükür edirsən 100 dəfə. Çünki sabahsı gün Qədir-i Xum Əmirül Müminindən bağlı bir gündür. Hətta İmam Baqirdən belə bir dənə hədis var, buyurur, şeytan 4 yerdə nalə çəkib. Narahat olub. Biri yevməlu'in, o zaman ki lənətləndi. Hansı hadisədə lənətləndi? Adəmin hekayəsində. İkinci buyurur, yevmə uhbitə iləl ardı. Elə ki, ali dərgahdan qovuldu. Şeytan ali dərgahdan qovulub. Adəm eyni bir yerə, şeytan qovulub. Şeytan qovulub, Adəm enib ki, qalxsın yüksəkliyə. Ona görə insan dünya adlı məntəqəyə gəlir ki, pərvaz eləsin, ucalsın. İkinci o gündür. Üçüncü gün, yevmə bu'sən nəbi, elə ki, peyğəmbərə peyğəmbərliyi verildi. Bizim sonuncu peyğəmbərə orada bir dənə nalə çəkib. Yəni, çox narahat eləyib onu peyğəmbərə peyğəmbərliyi verilməsi. Və dördüncü, bax, sabahsı gündür, yevməl qədir, nalə çəkib. Çünki o gün, Allah o gün raditu ləkum əl-İslamə dinən deyib, bu İslamdan razıyam deyib, bu yoldan razıyam deyib, bu xəttdən razıyam deyib, imamət xətti, bu yol, yaxşı. İmam Baqir, İnnə iblis əduvvullah rənnə arbə rənnat. 4 yerdə nalə çəkib, 4-ünü dedim sizə. Və Peyğəmbərimiz bu günə çox əhəmiyyətli yanaşıb, çox ciddi yanaşıb. Çünki Allah özü bu mövzuya ciddi yanaşıb. Ayəyə baxsınız, əziz Allahımız ayədə buyurur, bəlliğ, Bəlliğ, çatdır. Özü də davamında buyurur, İn ləm təfəl. Demir bu sözü deməsin. Deyir, bu missiyanı icra eləməsin. Deməli, bu yalnız bir dənə söz deyil, bu bir missiyadır. Nəsə bir icraatdır. İn ləm təfəl deyir, in ləm təqul demir, in ləm tubəlliğ demir, çatdırmasın demir. Bundan da böyük söz işlədir Allah Teala bu ayədə buyurur, İn ləm təfəl. Təfəl, fəalə sözü ərəb dilində neysə etmək, icra eləmək, böyük bir, bir işi icra eləmək. Allah da deyir, bu missiyanı icra eləməsin. Yəni, görünən odur ki, bir dənə söz demək deyil, elə sözü dik et. Bəzi məsələlər var ki, o sözü demək üçün insanlara hazırlayırlar. Deyirlər, gözləyin, filan gün deyəcək. Hamı deyirsən, o gün niyə deyir, nə deyəcəyin? Hamı bir-birindən soruşur, nə məsələdir? Başa düşürsünüz, insanları hazırlayırlar ruhən. Ondan sonra o gün gəlir, çatır, hamı yığışır bir yerə və o an söz deyilir və əhəmiyyəti çatdırılır. Allah Teala da Qədir Xum məsələsini belə qabardır. Deyir, bilsən, neynəməlisən? Bəlliğ, birinci qul yox, deməli deyilsən. Bəlliğ, təkrar-təkrar bu mövzuya toxunmalısan. Sonra deyir, in ləm təfəl, bu iş etməsin, bu missiyanı icra eləməsin. Elə bil ki, sən öz missiyanı icra eləməmsən. Peyğəmbərlik işin yarımçıq qaldı sən. Bu qədər ciddi bir mövzu, bu qədər əhəmiyyətli bir mövzu. Yaxşı. Yəni, Peyğəmbərə də bir mesajdır və Peyğəmbərimiz də bunu çox gözəl icra edir. Neynir? Ömrünün son vaxtlarında xəbər göndərir ətraf məkanlara, məntəqələrə. Deyir, mən həcc eləmək istəyirəm. Həccətül vida deyirlər, sonuncu həcc. Deyir, həcc eləmək istəyirəm. Mən də geyəcəm, kim qoşulursa gəlsin. Və israr eləyir, qoşulun. Və orada olan insanlar elə istəyir Peyğəmbərlə həccə getsin. Adam bir nəfər mənəviyyatlı insana həccə getmək istəməz. Peyğəmbər deyir, mən gedirəm, gedən var. Peyğəmbər özü işin içinə daxil olur və ətraf məntəqələrə xəbər göndərir. Tarixə baxın, 100 min müsəlman yığışır bir yerə. Hətta bir yerdə oxudum, 120 min. 120 min. Və həcc bitir, qayıdırlar. Qaydına gəlirlər, çatırlar bir yerə ki, artıq yol ayrıcıdır. Oradan Mədinəyə gedən, Mədinəyə gedir, İraqa gedən, İraqa gedir, Yəmənə gedən, Yəmənə gedir. Yol ayrıcıdır, bir nöqtədir ki, oradan parçalanırlar, hərə öz məntəqələrinə gedir. Həmən yerin adı Qədirdir, Qədirdir daha doğrusu. Bizim hərf, bizim leksikonda çünki birinci hərflə başlayan, Q hərfi ilə başlayan söz yoxdur deyənə biz Qədir deyirik. Əsli Qədirdir. Qədirdir. Qədir gecəsi ayrıdır. Bu Qədirdir. Q iləndir. Q, Qədir, yəni bir çalaya deyirlər, bir çuxura deyirlər. Xum da onun şəklinə deyirlər. Müəyyən bir şəkil ki olur. Tutaq ki, müəyyən çuxurun bir şəkli var da, dairəvi ola bilər, dördbucaq ola bilər. O şəklə xum deyirlər. Qədir, xum, o çalanın, o çuxurun kənarına yığışırlar. Orada dayanır Peyğəmbər. Orada hamı dayanır. Bəziləri qabağa düşmüşdü, Peyğəmbər onları geriyə qaytarır. Bəziləri geridə qalıb, Peyğəmbər onları gözləyir, gəlsin, çatsın. Əmirül Mömin də Yəməndən gəlir. Əmirül Mömin də gəlir, çatır. Onda bir hadisəsi var, niyə getmişdi ora, nə idi məsələ, nə baş verdi yollarda. İnşallah başqa vaxt. Gəlir, çatır və bir yerə yetişir ki, özü də istidir. Yəni, hava da çox isti Ərəfəyə düşmüşdü. Təsadüf elədiyi gün də dördüncü gün idi. Peyğəmbər hamı dayansın deyir və sabiqəsi olmayan bir xütbə eləyir. Peyğəmbər xütbələr çox eləmişdi. Amma belə xütbəl olmayıb. 120 min adam yığışsın bir yerə, Peyğəmbər xütbə eləsin. Sabiqəsi olmayan bir dənə mühüm bir xəbəri çatdırmalıdır. Hamı bir-birinə deyir, gözən nə olub, nə baş verib, nə eləyəcək. Qadınlar bir tərəfə yığışıb, kişilər bir tərəfə yığışıb. Mərasim qurur. Hətta baxsız, orada bir tribunanı düzəldir, belə deyək, atın yəhərləri deyək, onları üst-üstə yığırlar. Peyğəmbər çıxır bir zirvəyə, orada Əmirül Möminini gətirir, çatdırır, çıxardır ora. Və orada başlayır o mötəbər çıxış eləməyə. Özü də deyir ki, axı 120 min adam az deyil. Deyir bir iki cümlə, O tərəf eşidir, qabaqdakılar eşidir. Bu cümləni sizə deyin, o tərəfdəkilər eşitsin mən nə deyirəm. Belə-belə səsini göndərir, çatdırır 120. Sonra axırda qayıdır, deyir, burada olanlar eşitdi, eşitdi. Eşidənlər eşitməyənlərə danışar bu söhbəti. Yəni, gələcək nəsillərə çatdırın bu söhbətləri. Və orada Peyğəmbər 3 gün saxlayır onları. Özü deyir, elə isti idi ki, təsəvvür edin ki, əbanı başlarına çəkirdilər, əbanı ayaqlarını tuturdular. İsti, çox qəribə belə bir istilik də var idi. Hətta Peyğəmbər orada bu işi icra eləyir və 3 gündə qalırlar orada. Eşidənlər eşitməyənlərə çatdırsın və Peyğəmbər çıxışa başlayır. Mən oradan bir iki kəlməsini deyirəm sizə. Deyir, fəmən kuntu mövlahu fəhəzə əliyyun mövlahu. Hətta əvvəlində bir söz deyir. Deyir ki, mən sizin üzərinizdə olan vilayətim nə qədərdir? Mən nə qədər sizin üzərinizdə ixtiyarlıyam? Sizin öz üzərinizdə ixtiyarınız var. Mənim ki, sizin üzərinizdə olan ixtiyarım daha çox deyilmi? Bəli, belədir. Allah orada, Peyğəmbər onlara bir əhd alır imamət üçün. Maraqlıdır. İmamət üçün bir orada beyyət alır onlardan, əhd alır onlardan. Ondan sonra başlayır, deyir, mən kuntu mövla fəhəzə əliyyun mövla. Mən kimin mövlasıyamsa bu Əli ya, özə demir Əli. Sabah 100 dənə söz gəlir, Əli o qədər çox Əli vardı ki, onu deməyib. Özü bilə-bilə deyir, bu Əli ya, bu Əli. Sizin mövlavuz, mövla yəni rəhbər. Yaxşı, və özü də bu kəlməni 3 dəfə deyir. Diqqət edirsiniz, bir sözü bəzi vaxtlar neçə dəfə deyirsən, niyə əhəmiyyəti üçün də deyirsən, sonra bir də deyim, bir də deyim. 3 dəfə bunu deyir. Ondan sonra deyir, Allahümmə vali mən valahu. İlahi, sən o kəslər ki, onu sevir, onun vilayətini qəbul eləyib, sən də onlarla o cür rəftar elə. Adi mən adahu. İlahi, kim ki, ondan düşmən olub, Peyğəmbərin dualarıdır ya. Bunlar qəbul olunmuş dualardır. Adi mən adahu, kim ki ona düşmənçilik, sən ondan düşmənçilik elə, ya Rəbbəl aləmin. Kim ki narahatdır ondan, kim ki onu sevə bilmir. Yaxşı. Bir var tanımayıb, sevmir, ondan işim yoxdur. Bir var qəsdi, qərəzli, qəlbinə o qədər yad məhəbbətlər doldurub ki, əlini sevə bilmir. O qədər yad məhəbbətlər girir ki, yad məhəbbətlərlə dolan qəlb əli məhəbbəti ilə tanış ola bilər. Yaxşı. Əhibbə mən əhəbbəh. İlahi, onu sevəni sev və əbğiz mən əbğəzəh. Ona nifrət eləyən nifrət elə. Vənsur mən nəsərəhu. Kim ki ona kömək edib, sən də ona kömək elə. İlahi, o yadda saxlayın, kim ki imamət yolunda çalışır, zəhmət çəkir, səy göstərir, Allah ona yar yardımçıdır. Tamamən arxayın ola bilərsin. Peyğəmbərin qəbul olmuş duasıdır bu. Vəhzul mən həzələhu. Kim ki xar eləmək istəyir Əmirül Mömini. Bəzi insanlar görürsünüz axı, güya tərif edir də. Yaxşı mömin idi, filan səhv belə eləməsəydi yaxşı olardı. Yaxşı mömin idi, istəyir gözdən salsın Əmirül Mömini. Allah Peyğəmbərdir, Allah onu gözdən salmaq istəyənləri özün xar elə. Duasıdır Peyğəmbərin. Və ədril həqqə heysu darə. İlahi, maraqlı ifadədir. Yəni, Əmirül Mömin haradırsa, haqq ona neyinir, iqtida eləyir. Əzəmətli kəlmədir bu kəlmə. Baxın, yəni, bir meyar qoyur ortaya, mizan qoyur ortaya. Yəni, haqqı batildən ayırmaq istəyirsinizsə, baxın, görün, Əli haradadır, bilin ki, haqq oradadır. Ona görə deyirlər, çox qəribədir. Çox qəribədir, nə hadisə. Təsəvvür edin ki, Əmmar dünyasını dəyişəndə cəmaat şəkkə düşdü Muaviyyənin yanında olanlar ki, axı Peyğəmbər demişdi, onu fiətun bağiyə, zalım bir qövmü öldürəcək. Baxdılar, gördülər ki, Əmmarı kim öldürdü? Bunlar öldürdü axı özləri. Dedilər, onda Əmmar Əlinin yanındadırsa Əli haqdır da. Bir nəfər kitab yazdı bir müəllif, Ət-təəccüb. Deyir, çox təəccüblüdür. Əlinin həqqaniyyətini bu cür həll eləyirlər ki, Əmmar oradadırsa Əli haqdır. Allah deyir ki, Allahın Rəsulu deyir ki, haqq ona iqtida eləyir. Onu harada görsöz, bilin ki, elə haqq oradadır, haqqın meyarıdır. Yaxşı. Ondan sonra dedi, Əla fəl yubliğul şahid əl-qaib. Eşidənlər bu mövzunu çatdırın. Yəni, yalnız vəzifəmiz eşitmək deyil. Peyğəmbər nə gözəl danışdı. Bundan qulaq asmaq, dinləmək deyil. Bunu çatdırmalısınız. Çatdırın cəmaata. O cəmaat bilsin. Maraqlı bir dənə isə tarixdən fakt deyirəm. Maraqlı bir dənə fakt deyim sizə. Həmən yerdə ki, Peyğəmbər çıxış elədi, bitirdi, orada məscid tikdi. Tapşırıq verdi, məscid tiksinlər. Məscidin adı qaldı Qədir məscidi. Həmən məscidin adı qaldı Qədir məscidi. Baxın, Usul-u Kafidə, Təhzibdə, Mən la yəhzəruhul fəqihdə hədisi var hətta bunun. Həsən-i Cəmmal deyir ki, Mədinədən Məkkəyə gedirdim İmam Sadiqlə. Mədinədən Məkkəyə gedirdim. İmam Sadiqlə bir yerə yetişdik. Fələmma intəhəynə ilə məscidil Qədir. Fikir verin. Gəlib hədisi. Deyir, gəldim İmam Sadiqlə Qədir məscidinə çatdıq. Nəzərə ilə məsirətil məscid. İmam Sadiq baxdı həmən məscidə. Ondan sonra nə buyurdu? Qalə zalikə mövzu qədəmi Rasulullah. Bax, bu o yerdir ki, Peyğəmbər burada qalxdı ayağa, Əmirül Mömin əlini tutdu. Məscid tikdi Peyğəmbər, orada tikdirdi. Ondan sonra İmam Sadiq o yeri göstərəndən sonra buradır. Yaxşı. Sonra bəzi yerləri göstərdi. Bax, bu yeri görürsən, bu yeri görürsən. Filan kəs bu yerdə idi ya, eşidirdi Peyğəmbər nə deyirdi. Sonra gəldi, dedi Əmirül Mömininə ki, sən mənim əmirim oldun, imamım oldu. Sonra da çıxdı ona qarşı. Filan kəs bax, burada dayanmışdı. İmam Sadiq bir-bir nöqtələr dedi. Sonradan deyirlər, hətta nə oldu? Dağıtdılar da. Dağıtdılar. Nə qədər yeri ki dağıdıblar, imamların qəbrini dağıtmayıblar. Nə qədər nişanələr var ki, Əhl-i Beytlə bağlı dağıdıblar. Bir də o Qədir məscidini dağıtdılar. Bir ehtimal da budur, bu cür dağıtdılar. Hətta Şəhid əvvəl bilirsiniz, Lümə kitabını indi elm tələbələri bilir. O deyir ki, mən özüm görmüşəm o məscidin divarlarını. O vaxtda görünən divarları qalmışdı. Bir tarix budur, dağıdıblar, bir tarix budur, sel aparıb, amma görünən bu dağıdıblar. Şəhid əvvəl 1384-də vəfat eləyib. O deyir, mən o vaxtı görmüşdüm bunu. Diqqət elədiniz. Və hətta Hicazda bir alim var, şiə alimlərdən biridir. O yeri qeyd eləyib, saxlayıb özündə ki, haçan inşallah münasib olsa, ora tikilsin təzdən. Arzuları var yəni, iman əhlinin. Təzdən o yer tikilsin. Qədir məscidi. Yəni, Peyğəmbər bu məsələnin ciddiyyəti üçün, əhəmiyyəti üçün əlindən gələni deyib ki, bu məsələ unudulmasın. Haradır Qədir? Nə baş verir burada? Hə, burada Peyğəmbər Əmirül Möminin əlini qaldırıb. Bu hədis özdə 110 dənə səhabə nəql edir, 80 dənə tabein nəql edir. Əl-Qədirdə 360 dənə əhl-i sünnə aliminin, əziz dəyərli qardaşlarımızın alimlərindən nəql olunur bu hədis. Mütəvatirdir, o yan bu yanı yoxdur bu hədisi. Başa düşürsünüz, o yan bu yanı yoxdur. Hədisi inkar eləyə bilməyiblər. Gəliblər, mənanı dəyişmək istəyiblər. Deyiblər ki, burada məna, bir dəfə mən bu çıxışdan birinə dedim. Deyiblər, burada Peyğəmbər deyib ki, mən əlini sevirəm, siz də əlini sevin. Mən əlini dostuyam, siz də əliyə dost olun. Bu boyda sən təsəvvür 3 gün güya cəmaatı saxlayıb, axırda bu kəlməni deyib ki, bilirsiniz də, ay cəmaat, mən əlini sevirəm, siz də onu sevin. Cəmaat bilmirdi ki, Peyğəmbər Əmirül Mömini sevir. Bu sözdür. Bilmirdi ki, Peyğəmbər dostdur, əzizdir Peyğəmbər, Peyğəmbərə. Təsəvvür edin ki, adamın ürəyi yanır. Bu mövzunu elə pis əlaqələndirirlər. Güya Əmirül Möminin bir səhv iş görmüşdü. Belə gətirib çıxardılar ha bəziləri. Bir dənə səhv iş görmüşdü. Qədir Xumda da Peyğəmbər mövzunu örtbasdır elədi də. Bu cür nə fəziləti çevirirlər Əmirül Möminin, yəni fəziləti yox idi, səhvi var idi sanki. Peyğəmbər Qədir Xumda örtbasdır elədi. Bu da bəzilərinin yanaşması. Sonra deyir ki, mən Əmirül Mömini çox istəyirəm. Mən çox istəyirəm. Nə deyim? Özün qəzavət elə. Özün özünə sual ver. Sevirsən doğrudan əlini. Hey dünya. Nəsə, keçək oradan. Allah bu xalqdan Əhl-i Beyt məhəbbətini almasın. Bu xalq gözəl xalqdır. Əhl-i Beyt məhəbbəti ilə qəlbi döyünən xalqdır. Şükür olsun Allaha. Şükür olsun Allaha. Yaxşı. Gəlim çatdım bu yerə. Və hətta bəziləri ki, deyiblər, orada dost mənasındadır. Niyə bəs Əmirül Möminin düşəndən sonra o yerdən qayıtdılar, dedilər, Əssəlamu, bəzi qayıtdı, ya Əmirəl Möminin. Bəzi də Sən bizim imamımız oldun, böyüyümüz oldun. Bəs Əmir-əl-Mömin niyə dedilər? Dostsa əmir niyə deyirlər? Hətta Həssan ibn Sabitin yenə şeirinə baxın. Sən qaid oldun bizə, imam oldun bizə. Düzdür, Həssan ibn Sabit də sonradan yolundan çıxdı. Təəssüf, o boyda şəxsiyyət doğrudan da keçmiş parlaq olması gələcəyi sığortalamır. Peyğəmbər dua eləmişdi, onu özü demişdi ki, nə vaxta qədər bizə kömək eləyəcəksən, Allah sənə kömək eləyəcək. Nə vaxta qədər bizdən üzvüzü çevirəcəksən, da bizi yox, başqa nəsə arxayın olacaqsan, onda da biz köməyimizi kesəcəyik səndən. Doğrudan da itirdi xəttini, axırda aqibət bir xeyir getmədi. Halbuki ilk şeir yazan da Əmirül Möminə. Tarixə baxın. Yaxşı. Bəli, bir Alman alimidir, xristiyandır. Adını yazmışdım evdə dəftərimə, təəssüf bura yazmamışam, fikrimdən çıxdı çıxanda. Deməli, İslam tarixi üzrə mütəxəssisdir. O bir dənə kitab yazıb, xristiyandır. Kitab yazıb Peyğəmbərin canişini. Həmən kitabda deyir ki, əgər bir kəs tarixlə azacıq tanış olsa, İslam tarixi ilə azacıq tanış olsa, görəcək ki, Əli Peyğəmbərin canişindir. Başqa söhbət ola bilməz. Yəni, bunun inkar eləmək olmur. Bu qədər ciddi məsələdir. Hərdən deyirlər, necə ola bilər axı 70 min insan, daha doğrusu 100 min insan 70 günə dəyişildi. Eşitdilər, beyyət elədilər, 70 günə dəyişildilər. 70 gün çəkdi o fasilə. Mən bir dənə cavab vermişəm buna, baxarsınız. Çıxışdan birinə demişəm, necə oldu Musanın yanında olanlar 40 günə dəyişdi? 40 gün getdi, gəldi, oldu təzədən bunlar bütpərəst. Halbuki möcüzələri görmüşdülər, Musaya iman gətirmişlər. 40 günə dəyişildi Musanın ümməti. Bu da dəyişildi. Bir nəfər alim bir də maraqlı cavab verdi. Deyir, deyirsiniz ki, necə ola bilər 70 günə dəyişilsinlər? Deyir, Qurandan bir dənə stat deyim sizə. Qurandan gətirdiyi stat budur. Deyir ki, necə ola bilir ki, Peyğəmbərin 10 dənə oğlu, Yaqubun 10 dənə oğlu, səhər gəldilər, dedilər ki, ay ata, ərsilhu mə'nə qədən yərtə və yələv inna ləhu ləxafizun. Narahat olma, biz onu qoruyacaq, Yusuf ver bizə. Səhər bir sözdülər, axşam xəyanət elədilər. 10 dənə Peyğəmbərin balası səhər belə dedi, axşam belə dedi, ola bilər. Bir günə dəyişdilər ki, 70 günə yox. Deyir, ümmət də dəyişildi. 70 günə dəyişildi. Sabiqəsi var bunların. Çünki daxilən dəyişilməmişdilər. Zahirdə beyyət eləmişdilər. Ələl-xüsus müəyyən insanlar ki, başlaydı olar. Təsir eləyənlər cəmiyyətə. Və ayə gəldi, Əl-yevm əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və rədi'tu ləkum əl-İslamə dinən. Nemət tamamlandı. Din kamilləşdi. Razı qaldım bundan. Tamamlandı sözü. Allah Teala tamamlandı sözü burada deyib ha. İndi tamamlandı. Buna qədər məsələn Hüdeybiyyə sülhünə baxın. Tarixdə Hüdeybiyyə sülhü baş verib. Hüdeybiyyə sülhündə Allah Teala demir nemət tamamlandı. Deyir ki, nə deyir? Tamamlanmağa yaxınlaşırıq. Hələ tamamlanmayıb. Baxın ayə, Hüdeybiyyə sülhü Məkkənin fəthindən biraz qabaq baş verib, 2 il təxminən o ərəfələrdə baş verib. Peyğəmbər yığır neçə nəfər adamla birlikdə ki, getsin Məkkənin Kəbə evini ziyarət eləsin. Müşriklər kesir qabağını ki, biz sənə icazə verməyəcəyik. Bunlar Peyğəmbərlə toqquşur, Peyğəmbərin ətrafında olan əzəməti görəndən sonra sülh qərarına gəlirlər. Peyğəmbər də sülhə razılaşır. Sülhün şərtləri var, amma Peyğəmbərin yanında olan bəzi səhabələr narazı qalır. Narazıdırlar Peyğəmbərdən. O ayə ki var, rədiyallahu ənil müminin, möminlərdən razı qaldım. Möminlərdən deyir razı qaldım. Bütün müsəlmanlardan razı qaldım demir orada. Kim ki mömindir, ondan razı qalmışam. Siz orada baxın, bəzən narazılıq eləyiblər. Bu necə imandır ki, Peyğəmbərə sən iman gətirmə, narazılıq eləyirsən? Hətta biri Peyğəmbərə deyir, sənin Peyğəmbərliyinə şəkk elədim. Bu ayəni stat gətirəsən ki, elə belə deyir axı. Orada bəndlərdən biri ilə ən toqquşlar, o bəndlərdən biri bu idi ki, bir söz bu idi ki, indi ziyarət eləməyəcəksiniz, gedin buradan, gələn il gəlib ziyarət edəcəksiniz. İkinci bu idi, 10 il atəşkəs. Üçüncü bu idi ki, onlar deyirdilər müşriklər, bizdən kimsə keçsə sizə, tutaq ki, iman gətirdi, keçdi sizə, qaytaracaqsınız bizə. Sizdən kimsə gəlsə verməyəcək. Peyğəmbər razılaşdı. Bunlar bəhsi narazı oldu. Sən dedilər, zəll eləyirsən ki bizi. Oradan bir nəfər bizə gəlirsən, qaytarsan o tərəfə. Peyğəmbər də bizə gəlməsin də indi. Peyğəmbərin qurduğu da plan bu idi ki, bizə gəlməz, gedər başqa yerə. Gedər başqa yerə, orada imanı təbliğ eləyər. Başqa şəhərə gedər. Orada təbliğata başlayar. Orada çəkər insanlar ətrafına. Dedilər, yox, sən bizi zəlil eləyirsən. Peyğəmbər də zəlil eləmirəm. Zillət deyir. İmam Həsənin başına gələn sözlər Peyğəmbərin başına gəlir. Diqqət edirsiniz. Necə İmam Həsənə deyirlər, sən bizi zəlil, hörmətsiz edirsən. Həmən sözü gəlirlər Peyğəmbərə deyirlər. Peyğəmbər deyir, yox, mən bundan razılaşmalıyıq. Və razılaşdı və ayə gəldi. İnna fətəhna ləkə fəthən mubina. Nəinki zillət deyə, bu fəthdir. Bugünəcən bu söz işlənməmişdi İslam aləmində, fəth kəlməsi. O günəcən Allah nəsir kəlməsini deyərdi, kömək elədin. Burada da fəth elədin. Nəyin fəthidir? Burada bir dənə maraqlı məqam var ki, onun ətrafında danışmağa deyər. Allah Teala bu mövzudan açanda deyir ki, sən fəth elədin. Nəyi fəth elədin? Qəlbləri fəth elədin yəni. Nə mənada? Çünki ayənin davamına baxın, deyir, لِيَغْفِرَ لَكَ اللّٰهُ مَا تَقَدَّمَ مِنْ زَنْبِكَ وَمَا تَأَخَّرَ. Həm keçmiş günahları Allah bağışladı, həm gələcək günahları. Sual, Peyğəmbər günah eləyib. Bu nə sözdür bəs? Bəziləri deyir, bax, Peyğəmbər günahı bu ayədən stat gətirib. Bu ayədən yanlış stat gətiriblər. Ümumiyyətdə, fəthlə günahın bağışlanmağın nə əlaqəsi var ki? Sən Məkkəni tutaq, sən tutaq ki, bir fəth edirsən, bir şey qazanmısan. Bu günah niyə bağışlansın ki, keçmişlə gələcək? Görünən burada başqa bir mesaj var. Onu qısa deyirəm, keçirəm, mövzumu bitirirəm. O mesaj bundan ibarətdir. Qardaşlarım, bacılarım, Quranda günahkar iki cürdür. Bir doğrudan günahkar, bir də var yazıq heç günah eləməyib, cəmiyyətin içində günahkardır. Musa kimi. Quranda ayədir. Ləhum əleyyə zənbun. Allah, bunlar mənə günahkar bilir. Ləhum əleyyə zənbun. Mən günahkaram bunların gözündə. Nə istəyirsən? Harunu ver mənə. Harun bunlar üçün pak insandır, təmiz insandır, qan tökməyən insandır. Amma mən bunların gözündə günahkaram. Çünki mən bir nəfər vurmuşam, düz eləmişəm, vurmuşam. Amma onlar səhv bilirlər və məni qan tökən kimi tanıyırlar və məni günahkar bilirlər. Sən Harunu ver mənə. Ləhum əleyyə zənbun. Mən günahkaram onların gözündə. Amma həqiqətdə günahkar deyiləm. Peyğəmbərin də gözündə o qədər təbliğat aparılmışdı ki, pak bir insan, məsum bir insan, bir cinayətkar bir insan kimi, qatil bir insan kimi tanınırdı. Yaxşı. Günahkar, qan tökən, ixtilaf yaradan, təfrəqə yaradan bir insan kimi, qaba bir insan, kobud bir insan, sülh istəməyən bir insan kimi tanıtdırmışlar. Günahkar bir insan kimi tanıtdırmışlar. Amma Məkkənin Hüdeybiyyə sülhündə gördülər, bu sülh sevər imiş ki. Bu hətta bəzi məsələlərə razılaşır ki, tək ki sülh olsun, qan tökülməsin. Qayıdırlar, deyirlər, Peyğəmbərin adını yazır, məsələn, orada yazılır Muhammed Rasulullah, Allahümme salli ala Muhammed. Qarşı tərəf gəlir, deyir ki, yox, Rasulullah kimi qəbul eləmirik onu. Yaz ora Muhammed ibn Abdullah. Əmirül Möminin Peyğəmbər nə deyim? Deyir, yoxdur, yaz. Qoy yazılsın. Deyirlər, yaz indi Əmirül Möminə, qarşı tərəf deyir, Muhammed ibn Abdullah. Deyir, mən o Muhammed Rasulullahı silib bunu yaza bilmərəm. Kimisi silsin, yazsın. Bunlar baxırlar, görür, Peyğəmbər buna razılaşdı. Hətta Peyğəmbər ətrafında bəzi narazıdır, Peyğəmbər yenə razıdır, tək sülh olsun. Peyğəmbərə baxışları dəyişildi. Peyğəmbəri ki, dünənəyəcən keçmişini günahkar tanıyırdılar, fikirləri dəyişildi. Allah ona görə sanki demək istəyir ki, siz ki, keçmişdə Peyğəmbəri günahkar tanıyırdınız, elə bilirdiniz günahkardır. O mənada bağışladım, yəni da gördünüz ki, günahkar deyil. Gördünüz ki, yox, bu başqa bir insandır. Bu ixtilaf istəməyən bir insandır. Həmçinin gələcəyi də, yəni bağışlanır, bu mənada bir gələcəyə yol açıldı Peyğəmbər üçün. Və elə bu doğrudan da bir yol idi. Məkkənin fəthi ondan sonra oldu. Diqqət elədiniz. Ona görə, amma bu ayədə baxın, əziz Allahımız, mən bu qədər niyə danışdım? Hüdeybiyyə kimi mühüm bir dənə hadisədir. Allah orada da deyir ki, nemət tamamlamadı. Nəyinədir? Yutimmə ni'mətəhu aleykə. Allah nemətini tamamlamaq istəyir, hələ tamamlamayıb. Amma elə ki, gəldi imamət mövzusuna yetişdi, orada Allah Teala dedi ki, yox, indi tamamladım. İndi nöqtəni qoydum. Əl-yevm əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti. İndi nemət tamamlandı. Qurana baxırsınız, orada deyir, yox, burada deyir, tamamlandı. Bu qədər mühüm bir gündür. Əzəmətli bir gündür. Bu günü unutmaq olmaz. Bu günü yadda saxlamalıyıq. Bu günü camaata çatdırmalıyıq. Bu günü insanlar tanımalıdırlar. Və bu Qədir-i Xum özü zühurun bir müqəddiməsidir. Zühurun keçmişidir. Ona görə bu günü həm tanımalıyıq, həm tanıtdırmalıyıq. Allah Hər birimizi Əmirül Möminin əleyhissalamdan ayrı salmasın. Allah onun vilayətində sabit qədəm olanlardan bizləri qərar versin inşallah.